Salam aleyküm, əziz izləyicilər. Obşim, çox yerlərə müraciət eləmişəm. Yox, nə vəziyyətdir? Yaşamaq, yəni ki, ev başımın içinə yağış yağır, çöldə bayırda qalmışam. Da, ev uçulub. Çoxdankı evdir, qədimi evdir, uçulub. Getdi də gündən günə dağılır da, bilmirəm da neydim, kimə gedim deyim. Getdim Lənkəran Liman şəhərinin icra hakiminə dedim, Bəxtiyar müəllimə dedim, mənlik deyil. Gəldim Lənkəran icra hakiminə dedim, dedi bizdə bir bizdə belə yardım eləyə bilmərik. İş vermirlər işləyim, qazım, qaz yox, işıq yox. Ev gündən günə uçulur. Şimdi çöldə bayırda qalıram. Vallahi. Getdim Səbinə hökumət evində Bakı şəhərində Səbinə Əliyevanın qəbuluna. Adil müəllim yazdı, pozdu, göndərdi, dedi ki, Lənkəran sənə köməklik eləyəcək. Məşğulluqla sənə iş verərlər, sənə yardım eləyərlər, evi yadı düzəldərsən. O ki mümkün olmadı. Getdim təzədən dedi ki, də mən bilmirik. Biz də göstəriş vermişik Lənkəran İcra Hakimiyyətinə. Getdim Lənkəran İcra Hakimiyyətinin qəbuluna. Dedi, yox, bizdə elə vəsait olmur. Əvvəl dedi, bizdə belə vəsait olur. Vəsait ayrılan kimi gəlib köməklik eləyəcəyik. Sonra dedi ki, yox,